Kanala abone olmağı və bildirişlər açmağı unutma. Aaa, 17-si 5-ci gün. Hə, bu nədir? Aa, kontrabanda gizlədir bu. Təkərlərində kabində. Zavet, sarı Zavet, bir də İvan. Yaxşı. Sarı Zavet gəlir. Ohoho, gəl. Gəl, amıq, gəl. Sarı Zavet gəldi, gəl. Qızdır bu. Qız oxşur. Qızsan sən, amıq. Yox, qız deyilsən. Aaa, sarı Zavet. Bax, sarı Zavet. Dokumentini ver. Sen bu dueto par ya. Özün də davay çıx kabindən. Qıraqdadır. Ha, deyir maşın bıçaq götür burdan. Gedək. Oh, oh. Onlar adamı doğrayım. Ha, olurmuş kəsmək. Yaxşı. Aaa, sigaret, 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 sigaret. Pul tapdım, gizlin pul. Aa, oğraç. Ohohoho, nağar mısan amıq? Puldu bunlar hamısı. Sən o bunu hamısı puldu. Oğraşa bax, nə də aparmışsan özünü. Oynamama burada, oynamama burada. Oynamama burada, ya o bir de Prabzayo, aa Prabzayo, sən Prabzayo deyicim de. Başka. Aha. Aha, 3 kanistir alkoqol. Aa, oğraş. Gel şikayet eləyəcək oğraş mən axırda. Sən kontrabanda daşıyan olmuşsan amıq. Ona ya netapot. Da netapot, ay sağ ol netapot. Davay netapot buradan. Yoxdur day sənə. Keçid. Kontrabanda daşıyan olub oğraş. Özü də doğramışam ona bax. Davay. Öl elə orada. Oğraş köpəli. Tak, tabak onu dol. Keçid geçsin. Davay. Sö. Yerində də hər şey. Davay bağla buranı. Kompüter, mampüter, alkoqol. Çıxdıq çölə. Maşın qaldı. Davay. Maşını. Maşını. Elə buradan. Bu balta fason bir şeydi, bu da başqa bir şeydi. Gəl, xoş gəlmisən. Bu maşın adı Zagrevdir deyəsən. Düz yadda qalıb. Bax, məndə bıçaq var, səndə yoxdur. Elə eləmək ki, o bıçaq içsin. Bıçağı itirərəm ha, içində. Ver görüm dokumentlərini. Nə də maşını sənin, nəsə var burada. Driver name İvan. İvandı mamıq adın sənin. Yox, sənin İvan deyil adın. Ona görə bəxtin gətirdi bu dəfə. Tak. Samoli Haskori. Aa, aa, aa. Üzə sıçdım. Üzə sıçdım. Bax, üzə sıçdım. Yox, bu deyil. Adla bunu şey eləyə. Bu düzdür. Yaxşı. Zavid 1700. Burada nədir? Pasport nömrəsi. Pasport nömrəsi düzdür. Bitmə tarixi. Aaa, sıçdım üzə. Bitmə tarixində yoxdur. Bitmə tarixi hanı? Bitmə tarixi səhvdir. Ticarətə başqa. Sıçdım. Pasportunda soxuş gəlmişsən sən deməli bizə. Deməli peçatda da soxuş gəlmişsən Kaqastanlı. Aaa, dedim sənə peçatda zəhv soxmuşsan. Biz o defekt pasportla girmişsən. Oğraş. Hansı məntiqlə, hansı ağılla girmişsən defekt pasportla. Tak, sən bu adın Zavetli maşın adı. 2057 yeri, 2057 yeri tıqıcı, tıqıcı 2057 yeri yaxşı. Maşının düzdür, maşının düzdür. Amma yenə də səni buraxmayacam, prosto əziyyət verirəm indi sənə. Çünki sərhəddə insanı əziyyət verməyə xoş deyirlər. Şüşələr yerində. Ah, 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 bir dənə şüşəsi qırıqdı uğraşın. Bir dənə şüşə qırıqdı, bu bir. Başqa. Çıx görəmə maşından. Baxım görüm sənin nəyin var, nəyin yoxdur burada. Aha, barda çoxunda heç nə yoxdur. Doğrayım ya doğramayım bilmirəm, amma yazıqsan, səni onsuz da bıraxmayacam. Bax, sənin adın səhvdir. Sənin qəzəlinə, ala. What should
Al bax, daha idman müəllimim oxşuyur mənim. Di get, yaxşı ayımı çıxdım səndən. Di get. Davay. Uy bilə. Aa! Ay bilə. Ala ziyana saldım özümü lapda. Aya. Düzmü? Aa, 120. Aa, aa, 130. Of, mən nəymişəm. Aynanın birini mən qırdım üstə. Salam şəbəstun, aynanı açıq. Aynanı açıq qoy. Aa, göstər görə mə. Pasportunu. Adın nədir sənin? Tuli Sauye. Sauye. Tauli Sauye. Adın səhvdir sənə, Auyeşnik gədə, Auyeşnik. Bitmə tarixi, sentyabr 1080. Aha, tarixində də səhvlik var sənin. Sonra pasport nömrəsi. Pasport nömrəsində də sənə səhvlik var. Oğraşa bax, yəni, hara? United Rally. Rally ölkəsindən sən. Gedək rally ölkəsindən. Hani, rally. Bu düzdür. Düzdür. Pasportun arxa fonu. Düzdür pasportun arxa fonu. Yaxşı. Pasportdan yaxşısan, yaxşı. Bunlar hamısı düzdür. Maşın növü Molker. Bu Molker'dir indi. Bunun adı dəqiq Molker'dir. Hani Molker? Molker hanı amıq burada? Amıq Molker nədir? Belə şey var burada. Bilə, Molker. Molker yoxdur. Nə? Maşın okey bıraq. Nəğərə, maşın bilmirəm daim mən üçün. Proqramist oxşuyur, uğraş. Şəkildə düzdür. Qeydiyyat nömrəsi okey. Qeydiyyat nömrəsini yoxlayaq. Molker'dir. Nədir bu? 72-65 SE. RRZ. Yaxşı, bu da düzdür. Okey. Hə, yoxdur sən barədə çoxum burada. Özümü zorla saxlayıram ki, sıfatına lomla qoymayayım. Şüşənin biri qırıqdır, o da mən qırmışam. Sayılır mı bu? Yox, sayılmır. Tak. Belə baxanda, sən buraxmıram, pox yiyirsən. Pox yiyirsən sən, saxta sənədlə girərsən sən mənim ölkəm. Ono, etapot, netapot. Ay, get anana deyərsən netapot. Uğraş, mən hələ təəccüblənir, saxta pasportla girir, təəccüblənir elə mənə. Gədə Ay, get izin tozunu da görməyim burada. Mən düzmə eləmişəm hər şey, düz eləmişəm hər şey. Oh, zvaniyam artdı. Zoram mən, ha, zvaniyam artdı, yeah boy. Tak, bu nədir belə, tankdır nədir, hərbi maşındır nədir bu? Kubik oxşuyur, təkərlik kubik. Hə, salam mələk. Buna bax işte, hə. Ver görmək sənədini. Nə bozarsa, nə üstümə, uğraş. Cındıra bax, üstümə də bozalır. Samolu yahi, kankxori. Aa, pso. Tebe. Səhvdir adım. Sonra, sənin əyini yoxlayın başqa. Sıgınıtı 54.08. Sıgınıtı 54.08 zıcı. Aaa. Zıcı burada zıtı. Aaa. Yaxşı. Sən hansı ölkədənsən belə? Hə, ticarətə gəlmişsən, uğraş. Sən hansı ölkədənsən belə? Kaqastam. Kaqastamın belə peçatı yoxdur, səhv eləmirəmsə. Bu nə səviyyəsiz peçatı? Allah, 5-ci sinif uşağının elə bil dəftərə qoyduğu nakleyko yoxşuyur. Kaqastam, hanı Kaqastam? Peçatda səhvlik var, nağdı. Pasportun rəngində, məncə də səhvlik var. Adam götürüb dəftəri cırıq, dəftərin üstündə pasport düzəldib ki. Jey, xoşuma gəlmədi. Pasportun kağızı da, möhrü də səhvdir. Bitmə tarixi yaxşı, okey. Şüşələrin yerində də amıq sənin. Diş görmə maşından. Vidna fasonuna bax, uğraşın. Aç görün, burada nə var? Heç nə yox. Təkərlərin yerində. Min görün bura. Aç görün barda çoxu. Bu nə də la? Belə maşın olur. Zədə yoxdur. Zədə yoxdur. Amma, təkərin biri boşalıb. Hani? Al. Hə, amıq, sənə baxıram. Çox yaxşı oğlan oxşuyursan, düzdür. İtindən, üzündən zəhrimarı yağır, düzdür. Amma səni mən bıraxdım bu ölkə, çünki saxta pasportla girmişsən. Deyir, səndən intiqam alacam. Başa işmədim, dayan, nə intiqam, tiş görmə maşından, nə intiqam, dayan, maşın qabağına dur, tiş görmə, nə intiqam.
Ne intiqam ha? Ne intiqam ha? Ne intiqam ha? Ne intiqam? Uğraş bilet. Ala. Cındırız. İntiqam zad alacaqmış mən. Pulum getdi amma dəyərdi. Pulum getdi amma dəyərdi bunun üçün. Ağzına pox qoydum sənin. Aç qapını. Bu oyun mənə ləzzət eləməyə başlayır. Nəsə belə aqressivləşirəm bu oyunda. Hə. Aç görüm oynanı. Hə. Ver görüm pasportunu. Ha, Makmakuru, ha, Makmakuru. Əlökümü Makmakuru. O, İvan. İvan Romanoviç. Adı İvan. 04P var nömrəsində. Sən qabaq nömrən hardadır, xiyar? Qabaq nömrən yoxdur sənin. 04P. Oh. Sənin anan ağladı. Çıx çölə. Çıx çölə amıq. Anan ağladı sənin. Başda qəşək sual, mən bıçağı hardan alım? Bıçaq burdadır. Ah, bıçaq təzələnir. Yes. Ha, nəsə demək istəyirsən mənə? Oy, saqqalına zada bax. Nəsə demək istəyirsən mənə? Demək istəyirsən, biraz aralı gəz. Biraz sosial məsafə saxla. Biraz sosial məsafə saxla. Ha, anan ağladı sənin. Aha. Yox, deşinə. Pulum gedir, düzdür. Xiyar, bəs sən harada gizlətmisən? Pulum gedir, şaqqa-şaq. Cındır, harada gizlətmisən? Aha, burada deyib, təkər. Ay, blə, burada yazıb da, yazıb təkərin içindədir kontrabanda. Bu məziyyətdə təkər olan bir dənə mənəm. Ah, alkoqol, uğraş. Aralı gəz biraz, aralı gəz deyirəm biraz, aralı dur deyirəm biraz. Aha, alkoqol. Nə oldu, əbə heç nə gizlətmirdin? Cındırız. Aa, silah. Silah. Silah gəzdirsən, ə? Burada nə çıxaraq? Ha, alkoqol, 2 kanistir. Sən kontrabanda gəzdirirsən. Adi alkoqol olsaydı deyərdim ki, oy gözü qızardı. Qoy bir sənə qızardım. Sən adi alkaş olsaydın, sən buraxardın. Yəni sənədində zaten problem görmürəm. Amma sən təkərində silah gəzdirirsən. Və plus da ki məni təkər yerinə qoyursan. Ona görə də sənə Amada, sələ soruşur niyə, amada ki, da vura, hə. Oğraş, silah gəzdirsən, ona gəl. Gəzdirmirsən, gizlin aparırsan, ona bak, yetimə bak, birinci yetimə bak, ha, Samula Hadiya. 183, kriminal counterfeiter. Amuda Kadiba. Ala, bir dənəsini də qoymuşsan, bir dənəsini də burdan qoymuşsan, oğraş köpoğlu. Ağıllı olun, yığış. Ağıllı olun. Həh. Qapları bağladıq, işte birdən qaçıb eləyərlər. Həh, şok gecədir. Yox. Bir dənə maşın, həh. Davay. Yox elə maşını. Yata bilərsən deyir, amıq. Bugünlük bəsdir. I love Azaristan. Adlı Tursik. Və bu sərhəddə Sərhəddə oğraşlıq simulatoru sonu idi. Demosu idi daha doğrusu. Kontraband polis oyunu idi. Eğlenceli oyun idi, ləzzət elədi. Sağ ol Murad buradan sənə. Discord serverimizdəki Murada. Bu arada Discord serverimizə qoşulmağı unutmayın. Orada çoxlu eğlenceli şeyler olur. Gəlin yəni. Bu isə videonun sonu idi. İzlədiyiniz üçün təşəkkürlər. Eğlendinizsə oradan bir dənə like atın. Və... Özünüzə yaxşı baxın, növbəti videolarda görüşənə dək.